təqvim ilinin əlamətdar günləri sırasında mart ayının qismətinə düşənlər heç də az deyil. Bu baxımdan yaşadığımız ayın hətta həftələri də əlamətdardır. Əlbəttə, çərşənbələrlə. Bu il isə həm yel çərşənbəsi, həm də Beynəlxalq Qadınlar Günü eyni tarixə, 8 marta təsadüf edir. Bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür. Elə ona görə də ana abidəsinin qarşısında dayanmağım heç də təsadüfi deyil. Çünki qadının ən müqəddəs vəzifəsi ana olmaqdır. Elə bir ana olmaq ki, onun dünyaya gətirdiyi övlad vətənin azadlığı naminə, vətənin müstəqilliyi naminə, hətta öz canından keçməkdən belə qorxmasın. Əlbəttə, Qəbələmizdə belə analar olduqca çoxdur. Qəbələ şəhərində Azərbaycan Respublikasının milli qəhrəmanı General-Mayor Polad Həşimovun adını daşıyan küçədə yerləşən bu şəhidlər xiyabanında olmaq kifayətdir ki, Qəbələli anaların vətənə nə qədər böyük töhvələr verdiyini anlayasan, duyasan. Bəli, onların vətənə verdikləri ən böyük töhvə vətənin müstəqilliyi, azadlığı uğrunda onun torpaqlarının düşmən işğalından azad edilməsi uğrunda öz canlarını fəda etmiş bax bu şəhid oğullardır. 8 mart Beynəlxalq Qadınlar Günündə düşündük ki, şəhid ailələrindən bir neçəsinə baş çəkək və həmin ünvanlarda yaşayan şəhid analarının, şəhid həyat yoldaşlarının timsalında bütün qadınlarımızı təbrik edək. Aysel xanım, biz Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkətinin adından sizi 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə ürəkdən təbrik edirik. Buyurun. Hesab edirik ki, şəhidin həyat yoldaşı olmaq şərəflidir. Siz Azərbaycan qadınının simasısınız. Siz Azərbaycan qadınının, Azərbaycan qadınının şərəfinin bir timsalısınız və siz həm də özünüzdə vətəni təcəssüm etdirirsiniz. Buyurun, ürək sözlərinizi eşitmək istəyirik. Sağ olun, Allah razı olsun. Belə gündə unutmursunuz bizi. Bizim yaramız heç nə ilə sağalmaz. İstəyərdim ki, Təbriz girsin bu qapıda. Amma yenə də təsəlli olmaq istəyən hər kəsdən Allah razı olsun. Tək arzum var. Şəhidimiz unutulmasın. Övladları yaddan çıxmaz. Təbrizin qızıdır yəqin ki. Adın nədir? Fatimə. Fatimə, biz səni də təbrik edirik. Sən məktəbə gedirsən yəqin ki. Hazırlığa gedirəm. 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə öz anana hər hansı bir sözün var mı, ürək sözün var mı? Bir daha şey yapmak istedim. Buyur, buyur. Vətən məni yetişdirib bu ellərə yolladı. Bu toprağa qurban deyib Allaha ismarladı. Boş oturma çalış deyib xidmət elə vətənə. Südüm sənə halal olmaz sən baş eysən düşmənə. Maşirəli, hey maşirəli. Azərbaycan əskəri, dönməz geri, hey dönməz geri. Azərbaycan əskəri, yastığımız vətəndaşı, yorqanımız qar olsun. Biz bu yoldan dönər olsaq, mamus bizə ar olsun. Nə gözəldir ölmək bizə, sevişdir vətən üçün. Yanar ürək, dur geç, durək daima için için. Maşirəli, hey maşirəli. Azərbaycan əskəri, dönməz geri, hey dönməz geri. Azərbaycan əskəri.
Salam Dilruba xanım. Biz sizi 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkətinin adından ürəkdən təbrik edirik. Hesab edirik ki, siz bir ana olaraq cəmiyyətimizin, xalqımızın, millətimizin ən mötəbər simalarından birisiniz. Ona görə ki, siz Akşin Ənvərli kimi bir övlad dünyaya gətirmişsiniz. Baxımdan bu əziz gündə, yəni Beynəlxalq Qadınlar Bayramı günündə biz bir şəhid anası olaraq, bizim xalqımızın, cəmiyyətimizin mötəbər bir siması olaraq sizin də fikirlərinizi, sözlərinizi eşitmək istəyərdik. Əvvəla çox sağ olun, belə duyğulandım. Səhərdən elə bil əlimdə telefon, Akşinin zəngin gözləyirdim. Bunu söz üçün demirəm, hər şey bilirəm, amma heç umudumu üzmək istəmirəm. Çox sağ olun, bizə də sağımsınız. Allah canınızı sağ olsun, kollektivizə də minnətdaram. Akşin haqqında nə deyim, balaca olanda hələ heç nə tapırdı, gedirdi, bir dənə Novruz gedirdi, bir dənə çiçək gətirirdi, elə bir uşaq idi, mənə təbrik edirdi. Sonra oxuyub qutarandan sonra zəng eləyirdi, bu bütün günü 11 arası, 12 arası mən telefona baxmaqdan yoruldum. Birinci mən 8 mart bayramımı təbrik edirdi. Ya da ki, özü gəlməsə də mütləq mənim hədiyəmi göndərirdi ki, ya da pul göndərim, rəyin nə istəyir, al. Belə bir övlad idi, çox belə əziz, valideynə bütün övladlar əzizdə hamı bilir. Amma bu təmiz, valla, başqa uşaq idi. 8 mart Qadınlar Bayramında özünüzün dediyiniz kimi Akşin təbii ki sizə hədiyələr verib. İndi maraqlıdır ki onun sizə verdiyi hədiyələrdən yadigar kimi saxladıqlarınız var. Bəli, Akşinin hədiyələrindən biri də bu. Bu onun hədiyəsidir. Elə bil bundan mənə 3-4 rəng alıb gətirmişdi. Allah and olsun, təsadüf qapı döyüldü ki, bastıq Akşin yaşında bir oğlan əlində gül buketi dedi ki, bunu sizə Akşin göndəribdi. Atası da mən də şok olduq. Biz ağlamağa başlayanda bir də demək ki, kim idi? Gedib balkondan baxıb gördüm ki, uşaq yoxa çıxdı, çıxıb getdi. Yəni, elə bil özü yoxdur, sürprizləri hələ də davam edir. Əsas da o gülü çiçəyə çox xoş deyərdi. Səkkiz mart Beynəlxalq Qadınlar Günündə üz tutduğumuz daha bir ünvan Şəhid Elməddin Mustafayevin anası Könül xanımın yaşadığı ünvandır. Könül xanım sizi 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Qəbələ Müstəqil İnternet Televiziya və Radio Şirkəti adından ürəkdən təbrik edirik. Biz sizinlə fəxr edirik. Ona görə ki, siz bir ana olaraq bütün Azərbaycan analarının timsalısınız. Azərbaycan analarının şərəfinin timsalısınız. Özünüzdə bir ana olaraq həm də vətəni təcəssüm etdirirsiniz. Çünki sizin ərsəyə yetirdiyiniz övlad vətən uğrunda öz canından keçib və ölkəmizin ərazi bütövlüyünün təmin olunmasında iştirak edib. Bu bayram günündə sizin də ürək sözlərinizi eşitmək istəyirəm. Çox sağ olun, Allah razı olsun. Yada salıb dəyər verdiyinizə görə biz şəhid analarına. Bizim üçün də böyük fəxrdir sizləri burada görmək. Kəşki belə görməyəydi, kəşki oğlum gələydi. Hər 8 martda oğlumuz da məni həmişə təbrik edirdi. Ən birinci məni təbrik edənlərdən biri mənim oğlum olurdu həmişə. Çox sağ olsunlar, dəyərli insanlar. Bugünkü gündə siz də, başqa insanlar da bizi tək qoymadınız. Allah razı olsun. Elmədinin sizə 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə verdiyi elə bir hədiyə varmı ki, onu indiyə kimi yadigar olaraq saxlayırsınız? Bəli. Sağ. Hansı hədiyədir? Buradadır hədiyəsi. Sən dışarı qoymusan? Deyir, o mənim oğluma mən aldım. Hədiyədə həmişə gül alırdı. Bu hədiyəni alıb, deyir, orada da yazdığı sözlər var.
oğlumun hediyesidir. Saxlamışam bunu. Bu güllər də oğlum almışdı. 8 mart hediyesiydi oğlumun aldığı. Saxlamışam. Çok tamamı. Bir de orada yazdığı sözler var. Onlar da oğlum yazmıştı. Həmişə təbii gül alırdı oğluma. Bir dəfə bunu almışdı, amma həmişə təbii gül alırdı. Bugün həmin hədiyələrə baxanda hansı hisslər keçirirsiniz? Ağır, ağır hisslər keçirdirəm. Bir, mənim üçün çox ağırdı. Çünki mənim oğlum hər kəslə qabaq axşamdan belə məni təbrik edirdi. Əsgərlikdə onu da belə mən unutmurdu. Mən onu zəngin gözləyirdim. Bir gün də olduğu kimi yenə gözləyirəm. Qəbul edə bilmirəm heç. Hər qapı döyünəndə oğlumun gələcəyini hiss edirəm. İstər mən yaşayıram. Nələr keçirdiyimdə mən bilirəm. Çox ağırdı. Həqiqətən ağırdı. Ağır istəyir. Balaca əllərində mən yazdığı orada məktublar var. Bayramda. Orada gülün üstündə. Mən onu bura qoymuşam ki, elə bilirəm o gülü yenə mən oğluma alıb gedirəm. İstədik. Gəlin, unutmayaq ki, şəhid anası və ya şəhidin həyat yoldaşı həm də ən böyük həqiqətin şahididir. O həqiqətin ki, adına əbədiyyət, ölməzlik deyilir. Odur ki, şəhid ailələrinin qadın nümayəndələrinin timsalında bütün Azərbaycan qadınlarını 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə bir daha ürəkdən təbrik edir və gül hədiyələrinə görə Qəbələ şəhərindəki Nurlan Gül Salonu dekor evinə təşəkkürümüzü bildiririk.